Bakıdan 1050 kilometr məsafəni qət edən idmançılarımız Gürcüstanın Ozurgeti şəhərində yerləşən Olimpiya kompleksində Azərbaycanın bayrağını yüksəklərə qaldırmağa çalışacaqlar. Udmalısınız, qalib gəlməlisiniz. Almalısınız Azərbaycan! Təxminən 100-ə yaxın idmançının iştirak etdiyi bu beynəlxalq turnirdə Azərbaycan 30 idmançı ilə təmsil olunur. Gərgin və maraqlı idman mübarizəsi şəraitində keçən 1-ci beynəlxalq Qaradəniz Kubokunda Azərbaycan millisi bütün nominasiyalarda qalib gəldi. İdmançılarımızın çıxışı nümayiş olan fiziki və taktiki keyfiyyətlər turnirdə mübarizə aparan digər ölkələrin diqqətini də cəlb etdi. Azərbaycanlı alpaqut ustalarının imkanlarını yüksək qiymətləndirən mütəxəssislər ölkəmizin qısa müddət ərzində bu idman növündə də uğurlu nəticələrə imza atdığını bildirdilər. Bu idman növü həqiqətən güclü idmançılar üçün nəzərdə tutulub. Burada zəiflərə yer yoxdur. Sizin milli yığma komandanız isə turnirdə əla çıxış etdi. İdmançılarınıza söz ola bilməz. Nəticələrə gəlincə, idmançılarımız önəmli turnirdə ümumilikdə 18 qızıl, 5 gümüş və 1 bürünc medal qazandılar. Burada çox güclü idmançılarım, mənim də rəqibim güclü idi, yəni ki, gürcü idmançısı idi. Son anda ona qalib gəldim və çox sevinciyəm və harda olur olsun Azərbaycan bayrağını yüksəklərə qaldırma bizim borcumuzdur. Qalib gəldim, əsas odur ki, vətənə qələbə ilə qayıdırıq. Şükür Allah ki, Azərbaycan bayrağını yüksəklərə qaldıra bildik. Mütəxəssislərin fikrincə turnir alpaqut idman növünün təbliği və kütləviliyinin artırılması baxımından da mühüm önəm kəsb edir. Əsas məqsəd bu növün qədim türk döyüş sənəti kimi bütün dünyaya tanıdılması və daha da inkişafına nail olmalıdır. Yeni təmsilçilərimizi yaradaraq, quraraq, onlarla iş apararaq, sistemli şəkildə inkişaf elətdirərək alpaqut döyüş sənətini dünyaya tanıtdıracaq. Hesab edirəm ki, 4 ayın nəticəsində qurulan bu Dünya Federasiyası 4 ildən sonra tamamən başqa bir atmosferdə olacaq. Ölkədən çox ölkələrdə bizim federasiyalarımız yaranmağa başlamışdır. Təbii ki, bu böyük uğurdur. Bu onu göstərir ki, təbii ki, burada artıq inkişaf var. Alpaqut turan döyüş sənətinin bir növü kimi kifayət qədər qədim tarixə malik olsa da, özlüyündə müasir döyüş ənənələrini birləşdirir. Müqəddəs döyüşçü mənasını verən bu növ, gənclərə sağlam həyat bəxş etməklə yanaşı, onların vətənpərvər ruhunda formalaşması baxımından da əhəmiyyətlidir. Alpaqut birinci növbədə bizim tarixi mədəniyyətimizdir. Alpaqut bir sıradan bir idman növü deyil, alpaqut bir döyüş sənətidir. Və onu qeyd etmək istəyirəm ki, alpaqutun əsas məqsədlərindən biri olur ki, müstəqil Azərbaycan dövlətinin gələcəyini təmin edə biləcək milli məfkurəli, sağlam düşüncəli gənclərin yetişməsidir. Mütəxəssislər alpaqut döyüş taktikasını canavar hücumuna bənzədirlər. Məhz buna görə də qədimdə alpaqutçular canavar balası və ya canavar dəstəsi adı ilə çağırılırdı. Bütün dünyada kifayət qədər məşhur olan bu idman növü müasir dövrdə Azərbaycanda da sevilir. Təsadüfi deyil ki, ölkəmizdə alpaqutun sirlərini öyrənən gənclərin sayı yüzlərlədir. Bugün yalnız idman arenalarında mübarizə aparan həmin gənclərin lazım gələrsə, səngərdə düşmənlə üzə dayanıb öz sözünü deyəcəyi isə heç kimdə şübhə doğurmur. Ən azından Gürcüstan səfərində qazanılan uğurlar və onların qəlbində döyünən vətən sevgisi bunları deməyə əsas verir.